Salam, Real TV'de Azərbaycanın xalq artisti, görkəmli tərzənimiz Ramiz Quliyevin profilidir. Ramiz müəllim, hər vaxtınız xeyir. Hoş gördük. Ramiz müəllim, Qarabağ torpağının yetirməsisiz, Ağdamlısınız. Nə hisslər keçirdiniz Ağdamın alınmasını eşidəndə? Əvvəla sizə deyim ki, 30 ilə yaxın işğaldan azad olunması həsrətini çəkdik. Və bu 30 ildə nələr çəkdik Allah bilir. Çünki bizim haqq savaşımız o günü hər gün gözləyirdik. Həmən bu torpaqlarımız işğalda azad olunanda mən sizə deyim ki, o 44 günü hər gün biz həyəcanla gözləyirdik ki, hansı kənd, hansı rayonumuz işğaldan azad olacaq. Amma mənim üçün daha çox belə yaxından həsrətində olduğum, anadan olduğum öz deyərdim ki, ailərimin, valideynlərimin, qohum-əqrəbələrimin səsini eşitmək arzusunda olan bir torpağın işğaldan azad olunmasını mən iki qat sevinclə qarşıladım. Ramiz müəllim, ümumiyyətlə tarzən olmaq, yəni tarzən olmaq üçün nə vacib şərtdir? Tutalım, siz Qarabağ torpağındansınız, bəstəkarda ola bilərdiniz, müğənni də, amma tarzən ifaçıdır. Yəni tarzəni başqa ifaçılardan deyim, ya başqa musiqi növlərindən, sənətlərindən fərqləndirən nədir? Bax, sizi nə fərqləndirir? Bilirsiniz, ona bir səbəb oldu. Aha. Mən 5-6 yaşında olanda bizim Ağdamda evimizdə gördüm bir hansısa bir musiqi aləti açılıb. Aha. Mən onu diqqətlə izlədim, amma bilmədim ki, bunun adı nədir. Amma bunun səsini qonşulardan oradan buradan eşidirdim. Mən atamdan soruşdum ki, ata bu, nədir bu? Dedi, bu əminin tarıdır, musiqi alətidir, adı tardır. Bəs dedim, niyə buradadır? Dedi ki, bəs sənin əmin, mənim yəni əmim Həbib Quliyev 1945-ci müharibəsində yaralanır, gəlir qolundan, bədənindən və o tarı həvəskardır. O əvvəllərdə Həbib əmim hərbi komissar işləyirdi. Aha. Mən ora gələndə, qonaq gələndə onu qarşıladım, görüşdüm, dedim, əmi, gedək, mən sənə bir şey göstərəcəm. Çıxdı yuxarı evə, dedim, əmi, bu nədir belə, dedi, bu tardır, dedim, bu kimindir, dedi, bu sənindir. Elə bir sevinç məndə yaratdı ki, dedim, əmi, indi bunu düşərdək. Çıxdım masanın üzərinə, onu düşürtdüm, gəldim, tarı qoyduq masanın üzərinə. Əmi, qardaş oğlu olaraq bir tarı başladı köhləməyə. O, barmaqları işlədə bilmirdi, çünki burada yaralanmışdı. Mən o aşıqları sıxırdım, o isə barmağı ilə o simlərin üzərini oynadırdı belə. Bax, belə bu minvalla əmi, qardaş oğlu bir tarı köhlədik. Bax, o tara olan mənim məhəbbətim, o həmi əmim tərəfimdən, həmi qonşularda çox yüksək səviyyədə səs tembirinə görə məni cəlb eləyən bir alət oldu. Amma mən sizə deyim ki, bütün milli çalğı alətlərin içərisində ən gözəl məharətini tələb eləyən ifaçılıqda, onun texniki baxımdan ən yüksək əsərlərin ifası üçün tar möhtəşəm bir musiqi aləti idi. Ramiz müəllim, ən bahalı tarınızın qiyməti neçə olub? Çox maraqlı sualdır. Mənim öz tarım. Mən sizə bir sual verim də. Buyurun. Yaxşı, bir
sevdiğiniz insanın gözüne hansı kıymeti verersiniz? Yok, ben yani onun material bakımından, maddi bakımından diyorum. Herhalde bu bir emtiyadır. Yani istisal olunur. Material bakımından gerek ne kadar çok yaş olsa, kadim olsa, onun parametreleri, ölçüleri birbirine uygun olmakla, sedefli olsa, ondan başka evvela onu demeliyim ki, hələm-hələm yerden yaxşı tar alınmır, tar düzeldilmir. Tar, en güzel tar Qarabağda səslənir. Ve orada tar fabriki de var idi. Bəli, Şuşada da vardı, Ağdamda da sonraki illerde yüksek seviyede musiqi ustaları var idi. Mənim yadımdadır, elə tar göstərirlər ki, məsələn bu deyir, 15-20 ildir ki burada gözləyir ki, o hələ qurusun. O tar quruyandan sonra onların onun içərisini oymaq, üstlərini oymaq, ondan pərdələrini yerləşdirmək, çanağını böyüklüyü, kiçikliyi, düzgün, yüksək səviyyədə deyərdim ki, belə bir şey hansısa bir kosmosun yaranması için tarın özünün de yaranması tələbatına uygun olan bir variant idi. Mən orada baktılar, gördüler ki, tarın içerisinde her bir perdenin, her bir simin özünün mənası var. Çünkü Azerbaycan xalq çalğıları içerisinde en büyük mühteşem olan tar 11 simlədir. 11 simlər. O birileri ise çok az olur. Azdılar. Onların texniki baxımları. Biraz əvvələ sizə deyim ki, hərəsinin özünə görə məxsus gözəl səs tembirləri var, amma tarın yerini verə bilən alət yoxdur. Ramiz müəllim, yəni oturub bir hesabat verəndə öz yaradıcılığınıza, Azərbaycan musiqi sənəti qarşısında, Azərbaycan tamaşaçısı qarşısında Ramiz Quliyev Azərbaycan musiqi sənətinə nə verib? Bax, sizin nəzərinizdən. Bilirsiniz, mən sizə deyim ki, mən tədris illərində muğam sənətini sevdiyim kimi, paralel olaraq not ifaçılığını da sevdim. Əsasən rayonlarda çox muğamla ifa olunurdu. Mahnılar, muğam, belə, rəqslər. Amma mən o muğamla bərabər bəstəkarlar əsərlərinə daha çox meyliydim. Mən texnikumu bitirəndən sonra musiqi konservatoriyaya, Azərbaycan Dövlət Konservatoriyasına daxil olanda mən o dahi şəxsiyyətlər vardı. Bizim bəstəkarlarımız, ifaçılarımız. Mən onları görəndə baxdım, gördüm ki, tarın bədii və texniki imkanları o qədər yüksəkdir ki, bunu dünya səhnələrinə çıxarmaq lazımdır. Yəni, proqramlarla, repertuar baxımından zənginləşdirmək lazımdır. Məsələn, mən konservatoriyada 3-cü mərtəbədə dərs keçəndə, müəllim mənə dərs keçəndə, mən qonşu otaqda baxıb görürdüm ki, hansısa fleyta, qaboy, fortepiano, skripka alətində çalanlar, çalan uşaqlar başqa xarici ölkələ bəstəkarların əsərlərini çalırlar. Həmi Azərbaycan bəstəkarları əsərləri, həmi xarici ölkə bəstəkarların əsərləri. Bu məni çox cəlb elədi. Mən başladım həmin o tələbə illərimdən, sonraki illərdə də, müəllimlik dövrümdə də başlayanda baxdım ki, dünya səhnəsinə çıxmaq üçün milli aləti dünya səhnələrində, dünya millətin, xalqın adı ilə göstərmək lazımdır. Şəxsən mən, məsələn, deyibsə, İtaliyada çıxış edirəmsə, tarımı ifa edirəmsə, Rossini'nin əsərini. Məsəl üçün, Fransada çalıramsa, Charles Gounod operadan, Gounod'un əsərindən. Ramiz müəllim, bax o, deyirsiniz ki, dünya səhnələrinə çıxartmağa çalışırdım tarı. Mane olanlar olurdu mu sizə? Söhbət konkret, yəni həmin dövrün ideoloji məsələlərindən getmir, bu barədə biz kifayət qədər bilirik. Amma öz həmkarlarınızın arasında, sizə yaxın olan insanların arasında həsəd aparan, yaxud
mane olan ki getməsin Ramiz Quliyev xaricdə çıxış eləməsin, ya burdansa uğurlar olmasın. Kamran bəy, bu ince sənət çox ince sənət deməkdir. Bəli. Müxtəlif çalarlarla, müxtəlif illərlərlə keçməli keçməyən yollar olub. Mən bu yolların çoxunu görmüşəm. Uzun bir yol gəlmişəm. O yollardan bir fraqment desəz maraqlı olardı. Yəni o maniyələr dedik tutaq. Mən sizə deyim ki, bəzən muğam çalan ifaçıları not ifaçılarına o qədər fikir vermirdilər. Qısqanclıqla yanaşırdılar. Bizdə Azərbaycan tar ifaçılığında demək olar iki yerə bölünür. Bir muğam ifaçılığı, bir də not ifaçılığı. Filarmoniyada mən solist olanda 1974-cü ildə Moskvada keçirilən Ümumtifaq estrada artistlərinin müsabiqəsində laureat olub gələndə filarmoniyada məni solist keçirdilər. Mən orada konsertlər başladım verməyə. Bəzi ifaçılar mənə səs gəlirdi, xəbər gəlirdi ki, deyirdilər çalır, amma rusça çalır. Bəzən deyirlər ki, xarici ölkələri daha çox meyil verir, eləyir. Amma mən belə şeylərə baxmırdım. Çünki düz yolda gedəndə həmişə adam axıracan gedə bilir. Fərhad Bədəlbəyli öz çıxışında dedi ki, bizim efirdən, biz Qarabağa getmişdik. Yəni, bir daha istəyirəm Qarabağa qayıdaq. Fərhad Bədəlbəyli bizim efirdə çıxış eləyərkən dedi ki, biz Qarabağa getmişdik 27 il öncə, 27-28 təxminən və o zaman güllə yağışı altında Ramiz Quliyev öz ifasını dayandırmadı. Hamı artıq çəkilirdi, yəni vəziyyət gərgin idi, amma Ramiz Quliyev sona qədər öz kompozisiyasını çaldı. 1993-cü ilin mart ayında bəli. Biz filarmoniyada həmin bu Şuşanın işğalda olunma ərəfəsində idik. Deməli, Azərbaycan Dövlət Konservatoriyasının rəhbərliyi başda Fərhad müəllim olmaqla gəldi. Mən o vaxtı Xalçalıq Alətləri kafedrasına rəhbərliyi eləyirdim. Mən deməli, müəllimlərimizlə, profesor müəllim tələbələri ilə bir yerdə filarmoniyada bir yaxşı bir konsert düzəltdik. Bu konsertin deməli, əldə olunan vəsaiti biz götürdük, bir gün sonra gəldik Müdafiə Nazirliyində təhvil verdik o məbləğin yarısını. Hətta yardımdadır orada filarmoniyanın direktoru Rafiq Seyidzadə idi, bir yerdə gəldik. Və oradan sonra isə Fərhad müəllim, bir də rəhmətli Rafiq Hüseynov vardı, Azərbaycan televiziyasında diktor işləyirdi. Onunla bir neçə adamlarla bir yerdə gəldi ora, tarımı da gətirdi və bir neçə sovqat da apardıq, dava dərman zat, əskərlərlə görüş. Özdə səhnə düzəltmək istəyirdilər, alınmırdı, çünki orada tankdı. Qazarmadı, oturmuşuq orada. Deməli, biz danışdıq, Fərhad müəllim danışdı, Rafiq müəllim danışdı və söz tara verildi. Mən sözlərimi, arzularımı bildirəndən sonra söz tara verildi. Mən tarı sinəmə basıb, çağırgah muğamını çaldım. İfa eləyirdim, bir təxminən 2-3 dəqiqə keçmişdi. Başımın üstündən ateş səsi oldu. Mən hiss elədim ki, avtomat səsidir. Getdi başımın üstündən, iki dəfə onu mən hiss elədim. Amma çaldım mən. Amma bu səsi eşidirdim ki, eyni zamanda kimsə nəsə deyir. Sən demə, Fərhad müəllim demiş ki, Ramiz düş aşağı, qazarmaya atırlar. Amma mən bu şeyləri heç eşidə bilmədim, eşitmədim, vecimə də almadım. Hətta orada bizə ikinci dəfə atandan sonra orada polkovnik əskər vardı bizə, zabit. O dedi ki, Ramiz, saxla. Ramiz, mən saxlamadım. Sonra eşitdim ki, bir bizim polkovnik erməni
yakındaydı o. Hardasa bir 500-600 metre yakındaydı onlar. Şehirli postundan biraz kenarda. Hemen o radyo vasıtasıyla bizim polkovnikle o Ermeni zabitiyle danışırdılar. O ne danıştı, danıştı, danıştı. Bazılarını eşittim ve sonra gelen de bana danıştı. Bize hamuza danıştı. Dedi ki, dedi özde bu Azerbaycan da dedi ki polkovnik, dedi ki bu Azerbaycanca yaxşı danışır da bu. Orada deyir ki ara bu tar çalanın sesini kessin. Deyir bizim askerler yani onlar Ermeni askerleri ateş açandan sonra bakıp görürler ki tar çalır, gedir devam edir. Onda avtomatların koyurlar yere başlayırlar tara kulağı asmağa. Kulağısında onda hemen o Ermeni zabiti deyip ki sesin, bunu tarın sesini susturun. Yoksa ateş yine de ateş açacağım. Polkovnik onda deyip ki Ermeni zabitine ben o tar çalan oğlu yaxşı tanıyorum. O tersdi. O ifanı axıracan kurtarmasa tarı sinnesinden kaldırmayacaktı. O öz tarını avtomat kimi sinesine sarılıp ifa eliyir. Bak ondan sonra o tarın sesi avtomatın sesini susturdu. Siz ders demişsiniz uzun iller. Xəsisi eləmişsiniz mi nəsə öyrədəndə tələbələrinizə? Yəni adətən bir xəsisi yaranır ki, tutaq ki, görkəmli bir simadır, dərs deyir, ardıcılar yetişdirir. Amma nələrisə saxlayır, məsəl üçün? Bilirsiniz, mənim bax bu dəqiqə indiki kimdə tələbələrim var. İndi bax gör də, mən düz 60 ilə yaxındır ki, müəlliməm. 60 il? 1962-ci ildən bu günə qədər müəlliməm. Dahi Üzeyir bəyin adını daşıyan müqəddəs ocaq. Bakı Musiqi Akademiyasında işləyirəm. Bu gün də ustad dərsləri verirəm. Online formatında. Və orada elmi tərəfdən, yaradıcılıq tərəfindən, ifaçılıq baxımından, ondan bütün vasitələrlə ifaçılara mən gənclərə çalışıram ki, bu ifaçılığın kökünü vacib olan tələbata uyğun olaraq öyrənsinlər. Necə ki notlarda, tar açarında, mesela sopranada, necə ki o şeyləri həyata keçirirsiniz, siz isə onu inkişaf elətdirib başqa bir əsərlərə keçirə bilirsiniz, amma muğamı öz qaydasında saxlamaq üçün. Aynen. Müəyyən əlavələr eləyə bilərsən, amma bərdaşda olduğun kimi kadensiyada sonluğuna qədər sən muğamın adını, ünvanını düzgün verməlisən. Mən, məsələn, yüzlərlə tələbələrim yetişib. Bax, bunların hamısına mən fəxr eləyirəm. Çox gözəl sənətkarlardır. Amma çalışmaq lazımdır ki, irəli getmək lazımdır. Zirvəyə doğru getmək lazımdır ki, daha ifaçılığı mümkün olmayan əsərləri də ifa eləməyə çalışsınlar. Ramiz müəllim, təşəkkür edirik. Sağ ol. Dəyərli fikirlərə görə. Çox sağ ol. Real TV-də Azərbaycanın xalq artisti, görkəmli tarzən Ramiz Quliyevin profili idi. Salamat qalın.